Değerli izleyicilerimiz, bugün size perianal hastalıklarından, hoş hastalıklı perianal hastalıklardan bahsedecek. El içinde babasil olarak bilinen hemoroidal hastalık bunlardan en meşhur olanıdır. Toplumda kifayet kadar narahatçılığa sebep olan bir hastalıktır. Fakat hastalar bir kısmı müayyen sebeplerden bu hastalığın dikkat etmirler, muhalicesini hayata geçirmirler ve hastalık getdikçe ilerleyir. Ona göre biz bu hastalığıyla bağlı mariflendirici bir video hazırlamak istedik. Hastalıkta ne olur? Hastalığın esas simptomu birinci mərhəlidə kanamadır. İlerledikçe hastalık bunlar dışkılama sırasında kanamanın miqdarı artır, ciddi dərəcədə ağrılar başa gəlir. Bütün bunlar xəstəliyin ciddi dərəcədə irəlilədiyini göstərir. Bəzən rektumun mukozası, anal mukoza bir miqdar bayra çıxır. Bu da ciddi ağrıya səbəb olur. Hətta 4-cü dərəcədə tromboz dediyimiz çox ciddi ağrı ilə xəstələr bizə müraciət edə bilirlər. Ona görə də bu xəstələrin özlərinə qarşı diqqətli olmağı ve vaxtında həkime müraciət etmelerini tövsiyə edirik. Xəstəliyin əsas yaranma səbəbi də qadınlarda hamiləlik durumudur, piylənmə xəstəliyidir. Yəni obez xəstələrdə bu çox rast gəlinir. Oturaq həyat tərzi keçirənlərdə, əsasən də qəbizli olan xəstələrdə bu xəstəliyə daha çox rast gəlinir. Diğer bir perianal xəstəlik anal fissur dediyimiz bağırsaq çatı xəstəliyidir. Bu çatı olan xəstələrdə defekasyon sırasında, yəni dışkılama sırasında ciddi ağrıları olduğu üçün bəzən dışkılamadan vazgeçirlər. Hətta o dərəcəyə gəlir ki, bu xəstələr böyük bayra çıxmaqdan imtina edib bir neçə gün gözləməyi seçirlər və xəstəlik getdikcə daha da dərinləşir, daha da ağırlaşmış vəziyyətdə bizə müraciət edir. Dışkılama sırasında da bu xəstələrdə ağrı ilə bərabər damla-damla qan axımı simptomu olur. Bu xəstəliyin də əsas müalicə üsulu konservativ müalicələr var, bəzi oturma banyoları var. Bunlar palliativ köməkçi müalicə üsullardır. Amma əsas 95% sağalmaya səbəb olan müalicə üsulu cərrahi üsuldur burada. Çox ciddi bir sağalma görülür əməliyyatdan sonra bu xəstələrdə. Üçüncü bir xəstəlik perianal xəstəlik perianal fistullardır, sviş olaraq bilinir. Nədir bu? Bağırsaq mukozası ilə, yəni bağırsağın ən içdəki təbəqəsi ilə perianal bölgədə anüs çevrəsindəki dəri arasında yol əmələ gəlir. Buna sviş deyirik, fistuladır bunun elmi adı. Bu fistulalar nəyə səbəb olur? Əsasən bunlar perianal abselərdən, yəni irin axdıqdan sonra 50-60% hallarda bunlar fistulaya çevrilib perianal fistul xəstəliyini əmələ gətirir və bu fistullar ara sıra irinləyib axıntılara, irinli axıntılara səbəb olurlar. Diğer bir xəstəlik büzdümün kistasıdır. Buna dermoid kista da deyilir. Bu da ciddi dərəcəli narahatçılığa səbəb olan, ara sıra iltihablaşıb axıntılara səbəb olan, büzdüm nahiyəsində daha ciddi komplikə dermoid kista dediyimiz vəziyyətə gəlib çıxa bilir, ağırlaşmış vəziyyətə gəlib çıxa bilir ki, cərrahi bir xəstəlikdir bu da. Yəni, mütləqə cərrahi tədavi görmələri gərəkir bunların. Xəstədə İstər dışkılama sırasında, istər istirahat halında, əgər ciddi bir axıntı varsa, bu axıntı istər qan olsun, istər irin olsun və ya istəmsiz defekasiya deyirik de, istəm dışı nəcis ifrazı olursa xəstədə, mutlaka bunlar gecikdirmədən həkimə müraciət etməlidirlər və müalicəsini bu cərrahi müalicə olaraq davam etdirməlidirlər.